Azərbaycanın kimboks üzrə 4-qat dünya çempionu polis zabiti Anar Süleymanov həbs olunub. Süleymanov arvadını döyməkdə ittiham olunur. İttihama görə idmançı 2018-ci ilin noyabrın 5-də Nərmanov rayonunda yaşadığı evdə arvadını döyüb. Əvvəllər tələbəsi olmuş həyat yoldaşı da kickboks üzrə dünya çempionudur. Xanım polisə izahatında göstərib ki, Süleymanovla cəmi 2 ay evli olub. Həmin müddət ərzində də məni qapalı yerdə saxlayıb, dəfələrlə döyüb. Məni boğaraq dilimi ağzından çıxarıb, öldürmək istəyirdi. Sonuncu dəfə döyüldükdən sonra qaynanamın evdə olmasından istifadə edib, qapını açıb, qaçaraq atam evinə qayıtdım. Lakin anar məni və ailə üzvlərimi ölümlə hədələyirdi. Evli olduğumuz vaxt mənə deyirdi ki, kriminal aləmin üzvləriyik, biz heç kimdən qorxmuruq. Üzümə yumruqla vururdu, saçımdan tutub evdə sürüyürdü, təpikləyirdi. Zərər çəkmiş 17-ci polis bölməsinə şikayət edib. Anar Süleymanov barəsində İnzibati Xətalar Məcəlləsinin 157-ci maddəsi ilə protokol tərtib olunub. Nərimanov rayon məhkəməsinin hakimi Vüsal Qurbanov protokol üzrə qərarını elan edib və Süleymanov fevralın 13-dən etibarən 20 gün müddətinə inzibati qaydada həbs olunub. Süleymanov Azərbaycan Kickboks Federasiyasının qızlardan ibarət milli komandasının baş məşqçisidir.